Hər vaxtınız xeyir, Rekamlaş kanalının izləyiciləri, xüsusi təmirli bir mənzillə qarşınızdayıq, həm də münasib qiymətə. Mənzilimiz Yasamal rayonunda yerləşir, İnşaatçılar metrosuna piyada 10 dəqiqəlik məsafədə, təxminən 650 metr məsafədə yerləşir. 104 kvadrat ölçüdədir, qanuni, tam 3 otaqlı bir mənzildir və təmirdən sonra yaşayış olmayıb, super təmir edilib, yeni, modern üsluba uyğun təmiri var mənzilin və olduqca ideal proyekti var, 104 kvadrat ölçüsü. Bu ölçüyə nəzərən deyirəm, yəni 110-115 kvadrat olan mənzillərdəki rahatlıq və belə deyək, əşya planlaması tam olaraq həyata keçirilib və hər şey ideal vəziyyətdədir, böyük ölçüdə görünür mənzil. Koridor hissəni gəzirəm hal-hazırda. Koridor hissədə döşəmədə, bütövlükdə qranit döşəmədən istifadə olunub, əla otaq qapıları yerləşdirilib, tavanda dartma tavan, bütövlükdə həm dartma tavandan, həm alçıpan fiqurdan, həm də modern spotlardan istifadə olunub işıqlanmada. Divar kağızları Türkiyə istehsalıdır. Bir-bir otaqların yerləşməsini izah edəcəm sizə. Giriş qapımızı görürsünüz. Giriş qapısı ilə üzbəüz böyük ölçülü bir qardirob mebeli yığmağa bir yer var burada. Künc qardirob mebeli yığa bilərsiniz. Burada belə bir dresuar düzəldə bilərsiniz. Allah da görüntü çıxar ortaya. Otaqların yerləşməsi burada mənzilin qonaq otağı yerləşir. Daha sonra soldakı otaq mənzilin mətbəxi. Ən küncdə 2 ədəd otaq var. Onlar ayrı-ayrılıqda 2 dənə yataq otağı. Burada isə kiçik ölçülü sanuzelidir. Daha sonra isə mənzilin əsas sanuzeli yerləşir. İlk öncə başlayacağım qonaq otağından, daha sonra bir-bir otaqları təqdim edəcəm sizə. Mənzilimiz 20 mərtəbəli yeni tikili binanın 17-ci mərtəbəsindədir. Yeni Yasamalın giriş hissəsindədir. Bravo marketin yaxınlığında. Bir daha qeyd edirəm, İnşaatçılar metrosuna 650 metr məsafədədir və olduqca da ideal qiyməti var. Dəyərindən ucuz satılır, təcili satılır bu mənzil və sənədi çıxarışdır mənzilin. Döşəmədə, otaqlarda, döşəməsində əla növ laminatdan istifadə olunub. Tavan işləmədə yenə burada isə ağ rəngdə dartma tavandan istifadə olunub, lüstr və modern spotlar yerləşdirilib. Olduqca gözəl görüntü çıxarılıb ortaya. Qonaq otağının proyekti ideal vəziyyətdədir. Kvadrat ölçülü bir qonaq otağı var, əşya planlaması edilib. TV, internet çıxışı orada yerləşdirilib. Yumuşaq mebeli burada yerləşdirə bilərsiniz TV ilə üzbəüz. Və pəncərə önündə isə 6, hətta 8 nəfərlik yemək masasını rahatlıqla yerləşdirib istifadə edə bilərsiniz. Pərdəyə qədər hər şey asılmış vəziyyətdədir. İstilik sistemi kombidir. Otaqlarda radiatorlar yerləşdirilib. Döşəmə koridorda və sanuzellərdə isə isti döşəmədir. Sıra ilə, növbə ilə davam edirəm. Burada kiçik ölçülü sanuzeli yerləşir mənzilin. Əla teksturalı qranitlərdən istifadə olunub, zövqlü görüntü çıxarılıb ortaya. Burada da tavanda qara rəngli dartma tavandan və spot işıqlanmadan istifadə olunub. Girişdən solda belə bir işıqlı güzgü, mərmər üzüklü moydadır. Əla növ. Sağ tərəfdə isə unitaz yerləşdirilib, aksesuarlarına qədər. Kifayət qədər kompakt və rahat bir sanuzeldir. Burada isə əsas sanuzeli yerləşir. Geniş ölçülü sanuzeli yerləşir mənzilin. Buradan girişdə solda belə bir moydadır yerləşdirilib. İşıqlı güzgü ilə mərmər üzüklü moydadır. Gördüyünüz kimi əla qranitlərdən istifadə olunub burada da. Burada da unitaz, suşulka, geniş ölçülü bir duş kabin. Duş aksesuarları qoyulub və belə bir saxlanış yerləri düzəlib burada. Bu sanuzellə üzbəüz mənzilin mətbəxi yerləşməkdədir. Kvadrat ölçülü yenə bir mətbəx qarşılayır bizi. 2 balkon var mənzildə. Bir balkonla məhz mətbəxdən daxil ola bilirsiniz. Digər balkon isə mənzilin yataq otağında yerləşir. Oranı da göstərəcəm sizə. Məhz mətbəxdə yerləşən balkonda kombi sistemi və qaz sayğacı quraşdırılmış vəziyyətdədir. Böyük ölçülüdür mətbəx və mətbəx mebelinə olduqca böyük yer saxlanılıb. Sadəcə mebel yığılmayıb. İstəyə zövqünüzə uyğun bunu ev sahibi də yığdıra bilər, siz də yığdıra bilərsiniz. Qarşılıqlı danışıqdan və razılaşmadan asılıdır. Bu otaqda da planlama var. TV internet çıxış burada yerləşdirilib. Tavanda LED bir lüstr asılıb. Gizli işıq və spotlardan istifadə olunub. Olduqca geniş ölçülü bir mətbəxdir. 104 kvadrat deməzsiniz bu mənzilə. Əla proyekti var. Gəlib yanı baxış keçirdiyiniz zaman da şahid olacaqsınız buna. Və gəldik bura. 2 ədəd yataq otağı yerləşir. Ən böyük ölçülüsü budur. Digər nisbətən kiçik ölçülü yataq otağı buradır.
Kiçiyi göstərim ilk öncə. Burada kiçik ölçülü deyirəm, lakin kifayət qədər geniş yataq otağıdır bura. Həm uşaq otağı kimi, həm də yenə böyük yataq otağı kimi də rahatlıqla istifadə edə bilərsiniz. Burada da tavanda gizli işıq, alçıpan fiqur, spot və lüstrdən istifadə olunub. Pərdə quraşımı, jalüz quraşımı yerləşdirilmiş vəziyyətdədir. Bir balkon da burada yerləşir. Bu balkona həm bu yataq otağından, həm də digər yataq otağından daxil ola bilirsiniz. Burada da yenə TV internet çıxışa qədər hər şey quraşdırılmış vəziyyətdədir. Rahatlıqla mebel yerləşimini həyata keçirə bilərsiniz bu otaqda da. Olduqca geniş yataq otağıdır. İndi isə əsas yataq otağını təqdim edim və qiymət barədə məlumat verəcəm. Mənzilin əsas yataq otağı məhz buradır. 2 pəncərəsi var bu otağın. Bir pəncərə məhz çölə baxır, digər pəncərə isə balkona daxil ola bilirsiniz buradan. Burada da yenə tavan işıqlandırmada spot, gizli işıq və lüstrdən istifadə olunub. Burada da əşya planlaması tamdır. Yataq dəstinizi rahatlıqla yerləşdirə bilərsiniz. TV internet çıxışa qədər hər şey quraşdırılmış vəziyyətdədir. Geniş bir yataq otağıdır burada. Deməli, mənzilimiz yerləşir Yasamal rayonu. Yeni Yasamalın girişi Əsəd Əhmədov küçəsində 20 mərtəbəli binanın 17-ci mərtəbəsində qanuni tam 3 otaqlı bir mənzil göstərildi. Bugün sizə 104 kvadrat ölçüdədir və start olaraq mənzilə təyin edilən qiymət 195.000 manatdır. Sənəd çıxarışdır, yəni küçə, real alıcılara endirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, reklam başı.